Bilirsiniz, ümumiyyatla bir var imkan, bir var mümkünlüğü, bir var istek. Tabii ki bizim istediğimiz oydu ki, biz öyle bu müharibini çok az ikiyle, tamamıyla tam ve qəti qələbəyə çatdıraq, hatta Ermənistan ərazisində vaxtıyla kalmış ərazilərimizi azad eləyək. Ama Rusya bu məsələyə müdaxilə elədi. Burada iki variant vardı. Ya Azərbaycan Rusiyayla müharibəyə girməliydi, ya da Rusiyayla müəyyən mənada öz maraqlarını müdafiə etmək məqsədiyindən barışmalıydı. Rusiyanın bura müdaxiləsi heç də çoxların düşündüyü kimi Azərbaycanın suveren hüquqlarını pozmaq məqsədi güdmür. Rusiya bura sadəcə olaraq ermənilərdə yaranmış müharibə nəzərdə anti-Rus əhval-ruhiyyəsini sakitləşdirmək, Ermənistanın Rusiyadan uzaqlaşmasının qarşısını almaq və bölgəyə Ermənistan vasitəsilə digər güclərin gəlməsinin qarşısını almaqdır. Zaten Türkiyə bölgədədir, Rusiya bölgədədir, amma ermənilər bu müharibənin nəticəsində məğlubiyyətdən sonra Fransanın, Amerikanın və digər ölkələrində Cənubi Qafqaza gəlməsinə zəmin yarada bilərdilər ki, bu da Rusiya üçün olduqca təhlükəli bir məsələdir. Hətta NATO gəlib Ermənistana girə bilər. Buna görə də Rusiya Ermənistanı bir növ sakitləşdirmək, onları tam və qəti qələbədən xilas eləmək üçün, məğlubiyyətdən xilas eləmək üçün bu prosesə qoşuldu və mən bunu elə hesab edirəm ki, çox da öz gözümüzdə belə deyək də bədbin bir notlarla qiymətləndirməyək. 26 sentyabrda Azərbaycanda kimə desəydin ki, biz 15 günə, 20 günə bütün Qarabağın işğal olunmuş ərazilərini azad edəcəyik, hiç inanmazdı. Sadəcə olaraq o sürətli qələbəmizin təsiri altında adamlarımız hər bir kiçik məsələyə olduqca ciddi reaksiya verir. Hitlerin bir məşhur sözü vardı, o deyirdi ki, düşmənlərin məğlubiyyətini 10 dəfə böyüdün, öz məğlubiyyətinizi 10 dəfə kiçildin, əksinə öz qələbənizi 10 dəfə böyüdün, düşmənin qələbəsi 10 dəfə kiçildin. Azərbaycanda bunun tərsi nədir? Düşmənin məğlubiyyətini kiçildilər, bizim məğlubiyyətimizi böyüdürlər bəzi adamlar. Eləcə düşmənin qələbəsini şişirdilər, bizim qələbəmizi kiçildilər. Bu tamam yanlışdır. Birinci növbədə başa düşmək lazımdır. Azərbaycanın xalqın yüksək əhval-ruhiyyəsini, qələbə əzmini saxlamaq lazımdır. Bu bir. İkinci, qətiyyətimizi, iradəmizi hər addımda ifadə etməliyik. Üçüncü də, təbii ki, ölkə başçısı da, elə Türkiyənin rəhbərliyi də, Dağlıq Qarabağda hər hansı bir güzəştin olmayacağından bağlı bəyanat veriblər və bugün Fransa və Rusiyanın prezidentlərinin də Dağlıq Qarabağın Azərbaycanın ayrılmaz tərkib hissəsi kimi öz bəyanatlarında ifadə eləmələri, eləcə də Türkiyənin bu bölgədə sabitləşici faktor olmasını etiraf eləmələri göstərir ki, proseslər Azərbaycanın maraqlarına uyğun inkişaf edir. Siz bilirsiniz ki, Türk qoşunları Ermənistan sərhədlərinə gətirilibdir. Əgər Dağlıq Qarabağda arzu olunmaz hər hansı bir addım atılacaqsa, Türkiyə mütləq Ermənistana müdaxilə edəcək. Bu baxımdan mənə elə gəlir ki, Rusiyada bu təhlükəni aydın şəkildə görür. Ola bilsin ki, başlanacaqda yadınıza gəlir, Rusiya məmurları belə radikal bəyanatlar verirdi. Başlanacaqda hansısa niyyətlər olub, amma indi bugün artıq o niyyətlər yoxdur və ruslar burada doğrudan da bir sülh məramlı missiyalarını yerinə yetirib tezliklə buranı tərk edəcəklər.